bir yerdəki də oturaq. O mənə baxsın, mən ona. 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 Mənə nə arzulayırsan, əzizimin başına gəlsin. İstər yaxşı, istər pis. Əzizimin başına gəlsin. Əzizim var, o qabağıma çay gətirib qoyan əzizim var, ha. Vedrə. Bir divanda oturanda bir divanı tutan. Var, atovun pulunu yiyib haramlayan. O ev qadınları var, bəzi. Ər çörəyi yiyib çöldəki qadınları lağa qoyur, budi, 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 budi. Halısı ki, çöldən gəlib arvad olub, indi çöldəkiləri bəyənmir, var, Mənim köynəyimin qiyməti sənin üzündən bahadır. Əlbəttə ki, bağ olar. Paylamaq. Qadından qadına fərq var. Var 5 manatlıq köynəyi namusu ilə giyinən qadın, var 1000 manatlıq köynəyi paylayıb giyinən qadın. Hərəsi bir cürdür, bac. Əli düz yazmamışsan o sözü. Y, p yazmalısan orada. Onu get düzətcək, qaqa. Amma burada yox. Səhifəfin adında. Bağlayıb açıram uşaqlar. Uyarı gəldi deyə canlı şey gələcək.